Ondan sonra çok gelir ya ambardı. Ondan sonra da şey yapıyorum bunu. Azerbaycan dili, Latin dili, bir de ki Rus dili, Harici, Japon dili, Çekoslovakya dili, ne bileyim, kitaplar çok. Bu kitapları hardan almışsınız Gulam Ermer'im? Bu cemaattan, söküntüden. Bir neçə il əvvəlki söküntüdən də, elə deyil? Bəli, bəli, bəli. İndi yenə olacaq söküntülər təbii ki. İzləyirsiniz həmin söküntüləri? İzləyirəm, əlbəttə, yəni yığacağım. Bir kitabsız mən də bilmirəm, yəni xoşlayam. Kitab deyə, heyvan deyə bilər, mən hop bilirik bunlar. Bu kitabları siz neçə alırsınız həmin adamlardan? 20 köpüyə, 30 köpüyə almışam, bağışlayıblar. Sonra dedim, dəstiklər buradadır ya, biz dəstiklərdir. Mən bax, dəstiklər bax, ucuz verirəm, göndər gəlsin, alsınlar. Ne kadar kitap olar burada təxminən? Burada çoxdur. Çox da orada kitab deyil, çay kitab deyil. Sayı hesabı yoxdur. Orada axran qoymuşam bura, gecə axran baxır, yəni bura yanğın olmasın. Orada içəri kitab çoxdur orada. Şimdi evdə də varım bu. Evdə də bir, alınmasın, bir 1500 var rahat. Saymamışam mı var? Burada ne kadar olar? Burada ofis sayısal bir olar bir. 10 bine yakın var. Olar mı? Var, var ya çok da. İçeride çok.